Qardaş ölkənin Kahramanmaraş şəhəri də yenidən qurulur. Zəlzələ zamanı dağılan evlər bir il ərzində sökülərək yeniləri ilə əvəzlənib. 17592 mənzil sahiblərinə təhvil verilib. Tikilməkdə olan 30 mindən çox mənzilin açarları qarşıdakı aylarda sahiblərinə təqdim olunacaq. Şəhərin mərkəzində salınan Azərbaycan məhəlləsində isə ölkəmiz tərəfindən yeni inşa edilən evlər də var. Onların da yaxın zamanda təhvil veriləcəyi gözlənilir. Azərbaycan mahallesinde 3500 konutluk bir dönüşüm var. Bunun 1000'e yakın bağımsız bölümü yapacak olan dost ve kardeş Can Azerbaycanımız, geri kalan 2500'lük kısmını da yine devletimiz emlak konut ve TOKİ marifetiyle de burada bu çalışmalar yürütülüyor.